Yəqin bu halla bir çoxunuz qarşılaşmışsınız. Qardirobunuz doludur, amma geyinməyə heç nə tapa bilmirsiniz. Bunun səbəbi bəzən qərarsızlıq, bəzən də qardirobumuzda bazı geyimlərin olmamasıdır. Zövqlər müxtəlif olsa da, elə geyimlər, rənglər və formalar var ki, onlar hər kəsin qardirobunda olmalıdır. Tişörtlər yəni ki yay, payız, yaz fəslində xanımların yəni deyərdim qardirobunda qurtarıcı bir geyim olaraq görmək olar. Cinsdə xanımların yaz, yay demək olar ki hər fəsildə vaz keçmədiklərindəndir. Zövqlə hazırlanan bazı qardirob işimizi bir qədər asanlaşdırır. Onların vasitəsilə ən qısa zamanda həm idman, həm də klassik üslublu geyimlərimizi rahatlıqla tamamlaya bilirik. Pencəklər xanımların qardirobunda mütləq olmalıdır. Çünki onları elə bir yerlər var ki, onlar klassik geyimlərin üstünlük verəcəklər. Elə yerlər var ki, getdikləri məkana asılı olaraq daha çox avantqard, cins şalvar, daha çox idman üslublu geyimlərə, yəni ki, üstünlük verəcəklər. Qara, ağ və nude, boz, qəhvəyi, yəni ən çox xanımların sevdiyi və rahatça kombinləyə bildiyi tonlar budur. Mütləq ki, qardirobumuzun vazgeçilməz aksesuarı olan kəməri qeyd etməliyəm. Çünki kəmər xanımların yəni geyimini istəyir idman üslubuna uyğunlaşdıra bilər, istəyir günlük üsluba, istəyir klassik ziyafət üslubuna uyğunlaşdıra bilər. Qardirobun düzgün yığılması gündəlik geyimimizdə bizə asanlıqla seçim edə bilmək imkanı yaradır. Elvira Səfərli, Pərvin Xəlilova, Emin Tağıyev, Səhər Çağı.